Salam olsun hər kəsə, əzizləyicilər, xoş gördük sizləri. Deməli, bu vaxta qədər mənim Temuda məhsulları da və də pulu da şəxslərin geri almaq üçün bir çox şəxsə ödənişsiz heç bir xidmət haqqı almadan köməklik etmişəm. Haqq Allah xoşları olsun. Ancaq bundan sonra artıq ödənişli olacaq. Yəni onlara əldə edəcəkləri pulların bəlli miqdarlarını onlardan mənə ödəməklərini istəyəcəm. Təbii ki, bununla bağlı kimlər razı olarsa elərik, kimlər razı olmazsa fərq etmir. Yəni problem yoxdur. Necə olmalıdır? Məhsulunuz belə deyək də çeşidləməyə çatdıqda, yəni burada görünür ki, artıq sistemdə Temuda baxacaqsınız ki, sizin məhsulunuz gömrükdən çıxdı, tranzitdədir və tranzitdən sonra artıq bu çeşidləməyə keçəcək. Tranzitdə olanda artıq mənə yazın ki, mən bilim ki, həmin şəxsə kömək lazımdır. Məbləğ nə qədərdir? Plus həmin işlətdiyiniz, sifariş verdiyiniz Temu hesabınızda bu vaxta qədər qaytarma olmamalıdır. Ola bilər ikinci dəfə mümkün olar, amma yenə də bu deyirəm ki, sizə Temunun daxili siyasətindən asılıdır ki, bunlar əsaslı qəbul edib məhsulları da və də pulu da sizlərə versinlər. Baxın, mən dəstək xidməti ilə bu vaxta qədər danışmışam. Yəni bundan əvvəlki videolarımda da göstərmişəm. Məhsullarda necə etmişəm bunu. Şərh bölməsində də, videonun şərh bölməsində də bununla bağlı məlumatlar verənlər olub ki, həqiqətən də hətta bir yox, 2 dəfə, 3 dəfə eyni hesabda və yaxud da ki, digər hesablarda eləyiblər. Digər hesablar da bundan ibarətdir ki, siz sadəcə e-posta Gmailinizi dəyişirsiniz və yeni hesab açırsınız. Yəni PIN kod, adres dəyişməyə ehtiyac yoxdur. Hansı kargo şirkətinə çatdırılacaq, hansı poçta gələcək, yəni bununla bağlı heç bir dəyişikliyə ehtiyac yoxdur. Sadəcə Gmailinizi dəyişirsiniz. Məsələn, siz tutaq ki, 100 manatlıq məhsul sifariş vermisiniz, 50 manatlıq məhsul sifariş vermisiniz. Yəni məhsulun qiymətinin fərqi yoxdur. Amma Temunun siyasətində belə bir şey var ki, aşağı məbləğlərə daha çox razılığa gəlirlər. Yəni onlar müştəri məmnuniyyətini nəzərə alaraq, müştərini itirməməkdən ötürü dolayı olaraq güzəştə gedirlər, kompromisə gedirlər ki, yəni həm məhsulu, həm də pulu sizə geri qaytarsınlar. Çalışın ki, 50-70 manatdan çox yuxarı olmasın ki, bu daha rahat olsun. Yəni 100 və 100-ün üzərində olan məhsullarda bir çətinliklər ola bilər. Yəni mən bununla bağlı da 100% hər kəsə söz vermirəm ki, məhsulda hər kəsin məhsulu və pulu ona geri qayıdacaq. Ola bilər icazə verirlər, ola bilər hansısa şəxsdə icazə verilməz. Bu artıq yenə də deyirəm, həmin anda Temunun müştəri xidmətinin necə reaksiya verməyindən, bizim əsaslı iddialarımızdan və onların bunu həqiqətən də qəbul etməklərindən asılıdır. Edib etməməklərindən asılıdır daha doğrusu. Bu qədər izləyicilər, dediyim kimi artıq ödənişli olacaq. Məsələn, siz 70 manatlıq məhsul sifariş verəcəksinizsə, onu qaytarmaq istəyirsinizsə, artıq bunun belə deyək də 20 manatını mən özüm götürəcəm. Bu qədər. Videonu bəyənib kanala abunə olmağı unutmayın. Kimlər razı olsa, problem yoxdur, şərh bölməsində yazsın və mən şəxsən əlaqə saxlayacağam.